Efirdə çətin sual verilişidir. Qonağımız Amerika Səfirliyinin mətbuat katibi Kispindir. Bugünkü mövzumuz Amerika Senatında Azərbaycan və Ermənistana maliyyə yardımları və eləcə də Azərbaycana səfir təyinatının gecikməsi ilə bağlıdır. Studiyamıza xoş gəlibsiniz. Çox sağ olun. İlk sualım ictimaidir. Vaşinqton küçələri ilə Bakı küçələrinin fərqi nədədir? Vaşinqtondan sonra, yəni Amerika küçələrində gəzdikdən sonra, Bakıda küçələrdə piyada və avtomobillə gəzəndə hansı problemlərlə qarşılaşırsınız? Xahiş edirəm diplomat kimi cavab verməyin. Well, I think there are a lot of similarities. They're both very big cities in terms of just life on the street. I think probably in Baku, the question of pedestrian traffic is a little less well regulated than it is in Washington. There's very strict fines for drivers, for example, who don't allow pedestrians to cross when they have the right of way. So that's one big difference I would stress. Sadəcə olaraq düşünürəm ki, Vaşinqtonla Bakı şəhərləri küçələrdə olan vəziyyətdə çox sayılı oxşarlıqlar var. Ən azından ona görə ki, həm Bakı, həm Vaşinqton ikisi də böyük şəhərlərdir. O ki, qaldı bilavasitə yol hərəkət nəqliyyatına və ümumiyyətlə qaydalara. Düşünürəm ki, Vaşinqtonda ola bilsin ki, qaydalara riayət baxımından vəziyyət bir balaca Bakıda olduğundan yaxşıdır. Ən azından onları ki, Vaşinqtonda yol hərəkəti qaydalarını pozmağa görə çox böyük cərimələr verilir. But I'd like to emphasize that I feel really comfortable in Baku. I really like it. I just think possibly that question could be a little better regulated. That's my personal opinion. Yəni ki, sadəcə olaraq yol hərəkəti qaydaları barədə danışarkən düşünürəm ki, Vaşinqtonda bu məsələ bir balaca yaxşı təmzimlənir, amma özümü çox rahat hiss edirəm mən burada. Bunu da vurğulamaq istərdim. Yəni heç bir probleminiz yoxdur. I wouldn't say that. Of course, there are issues in every place, but it's really up to the Azerbaijani people in collaboration with the government to sort out these issues. Düşünmürəm ki, ümumiyyətlə, dünyanın istənilən ölkəsində problemlərin olmamağı barədə danışmaq da olmaz. Xırda məsələlər var, amma ümumi fonda, yəni ki, bizim Azərbaycan xalqı ilə əməkdaşlığımız sayəsində və eyni zamanda hökumətlə əməkdaşlığımız sayəsində bu kimi xırda məsələlər yəni çözülür. Keçək əsas mövzumuza. Avqustun 3-də Senatın Xarici Əlaqələr Komitəsi dünyanın 30-dək ölkəsində səfir təyinatını təsdiq etdi. Amma Azərbaycana səfir təyinatından bağlı məsələni təxirə saldı. Səbəb nə idi? Bəli, Avqustun 3-ü Senat Xarici İşlər Komitəsi Mətbuat Kati'nin ABŞ-ın Azərbaycandakı səfiri vəzifəsinə irəli sürülməsinə dair səs vermə idi. Lakin komitə üzvləri komitədən bu görüş vaxtı səs verməməsini xahiş etmişlər. Nəticədə Senat Xarici İşlər Komitəsi Mətbuat Kati'nin namizədliyinin irəli sürülməsinə dair heç bir tövsiyə verməmişdi. Bundan başqa cavabınız yoxdur. Yoxdur. Amma bəzi ekspertlər belə hesab edirlər ki, iki dövlət arasında, yəni Amerika ilə Azərbaycan arasında demokratiya sahəsində danışıqlarda bir irəliləyiş əldə edilməyibdir. Yəni problemlər qalmaqdadır. Buna görə də səfir təyinatını gecikdirirlər. Siz necə hesab edirsiniz? Azərbaycanda demokratiya, insan haqları sahəsində irəliləyişlər varmı? Yəni sizin dediyiniz kimi Dövlət Departamentinin də hesabatlarında bir qayda olaraq tənqid edilir. Well, I think we can look at the visit of Secretary Clinton when she came to give a good readout of what the relations between the United States government point of view is in terms of these fields. We work with Azerbaijan on a variety of issues, one of which is certainly human rights and democracy, and we continually raise these issues in our contacts with the Azerbaijani government. The U.S. feels that our strongest partners are those who are democratic countries, and we work with our Azerbaijani partners to try and advance the cause of democracy and human rights. Yenidən sadəcə olaraq düşünürəm ki, ən azından xanım Dövlət Katibi Clinton'ın Azərbaycana səfərinə nəzərimizi yönəltmək istərdim və ümumiyyətlə bu öz-özlüyündə Amerika Birləşmiş Ştatları və Azərbaycan arasında olan münasibətlərin əyani bir təzahürüdür və xanım Clinton Azərbaycanda olduğu zaman mən sahələrə toxunmuşdur və müəyyən sahələrə aidiyyəti olan məsələləri müzakirə etmişdir və tam təbiidir ki, insan haqlarının qorunması və eyni zamanda demokratiyanın inkişafı məsələsi də bu çeşiddə daxil olmuşdur. Amerika Birləşmiş Ştatları hər bir zaman bəyan etmişdir ki, bizim ən güclü və ən güclü tərəfdaşlarımız məhz demokratik inkişaf istiqamətində qədəm qoyan dövlətlər olmuşdur və müəyyən məsələlər olanda bu məsələləri biz qaldırırıq.
Amma dövlət katibi Bakıya səfəri zamanı gənclərlə görüşündə bəyan etdi ki, o ümid edir ki, tezliklə blogerlər azadlığa buraxılacaqdır. Eyni zamanda demokratiya sahəsində irəliləyişlərdən də danışdı. Azərbaycanda bu sahədə hansı irəliləyişləri görürsünüz? Çünki blogerlərin həbsdən azad edilməsindən bağlı hər hansı səs yoxdur. Eynullah Fətullayevin məhkəməsinin sonunu da gördünüz. Well, I think you can see the United States, in terms of Fethulayev, we issued a statement from our spokesman asking that the government of Azerbaijan to follow through with its international commitments in looking at this case. In terms of the bloggers, again, you're right. The Secretary did express its hope, her hope, that they might soon be freed, and that's an issue that we are hoping that the Azerbaijani government will take some action on. Eynullah Fətulayev barədə danışarkən siz bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarının hökuməti məhz Azərbaycana dair bir bəyanat dərc etmişdir və bu bəyanatda Azərbaycan Respublikasının hökumətini bilavasitə öz üzərinə götürdüyü beynəlxalq öhdəliklərə riayət etməsini xahiş etmişdir. O ki, qaldı iki blogerin aqibətinə. Bəli, mən onu demək istərdim ki, xanım Clinton Azərbaycanda olduğu zaman ümid etmişdir ki, bu məsələyə baxılacaq və blogerlər azadlığa buraxılacaqlar. Həmçinin Senatın Maliyyə Komitəsi də dövlət katibindən xahiş etmişdi ki, Azərbaycanda mətbuat azadlığından bağlı məsələni bir daha qaldırsın, diqqətdə saxlasın. Yəni, bundan sonra da Amerika Birləşmiş Ştatları dövlət katibi bu məsələlərlə, yəni bunu inkişaf etdirəcəkmi? Mətbuat azadlığı və demokratiya ilə bağlı danışıqları. I'm sorry, I need that one. One press secretary, when State Secretary Clinton was in Azerbaijan, she also, among many other issues, touched upon the issue of media freedom. So, as a follow-up in the future, will the State Secretary will also be touching upon these issues? Well, I mean, I think it's similar. The answer to this question is similar to the answer to the question about democratic progress. These are issues that we've raised publicly and privately with our Azerbaijani partners, and we'll continue to do so. Bu suala cavabım ümumiyyətlə öncə verilən suala cavabı xatırladacaq. Düşünürəm ki, məhz media azadlığına dair olan məsələlər həmişə bizim nəzər mərkəzimizdə olmuşdur və bu məsələlərin inkişafına dair biz müxtəlif tədbirlərdə və görüşlərdə bu məsələyə toxunmuşuq. I mean, the United States has taken the position that a free press is an important part of democracy. And so for that we support free press and advancement, progress on that front. Və Amerika Birləşmiş Ştatları hər bir zaman düşünüb ki, azad tərzdə fəaliyyət göstərən media, mətbuat ümumiyyətlə inkişaf etmiş demokratiyanın ayrılmaz bir hissəsidir və biz bu mövqeyimizdən daşınmayacaq. Bununla bağlı bir sualım da var. Bundan əvvəl, yəni bir neçə il əvvəl Amerika səfirliyi tez-tez Azərbaycan mətbuatının müxtəlif istiqamətli nümayəndələrinin Amerikaya səfərlərini təşkil edirdi, təcrübə keçirdilər Amerikada və sonra gələndə sanki yəni o təcrübəni burada gətirirdilər. Amma nədənsə son dövrlər bu səfərlərin sayı azalıbdır, media nümayəndələrinin Amerikaya səfərləri çox az gözə dəyir. Amma bu səfərlərlə bağlı, yəni media mübadiləsi, media təcrübəsinin bölüşməsindən bağlı belə səfərlər, belə proqramlar nəzərdə tutulurmu? Well, I mean, clearly when you don't have an ambassador for nearly a year, the profile of the contacts with representatives of the media and the opposition aren't as visible as they might be. But the U.S. meets with all spectrums of the political, all members of the political spectrum. So I wouldn't say that that's necessarily an accurate representation of the relations of the American embassy in Baku to members of the political spectrum. Əslində mən düşünmürəm ki, bizim hər hansısa bir təmaslarımız və yaxud da ki, müxtəlif siyasi spektr aidiyyatı olan təmsilçilərlə olan fəaliyyətimiz və əməkdaşlığımız azalıb. Sadəcə olaraq belə bir vəziyyət alınıb ki, Amerika Birləşmiş Ştatlarının səfirliyi artıq bir ildən artıqdır ki, bilavasitə səfirsiz fəaliyyət göstərir və bu fonda ümumiyyətlə ola bilsin ki, bizim təmaslarımız o qədər də nəzərə çarpıcı deyil. Amma biz həm media təmsilçiləri ilə, eyni zamanda siyasi spektranın müxtəlif təmsilçiləri ilə öz fəaliyyətimizi davam etdirdik. Növbəti sualım Senatın Maliyyə Komitəsinin səs verməsindən bağlıdır. Senatın Maliyyə Komitəsi Ermənistana 40 milyon dollar 2011-ci il büdcəsindən, Azərbaycana isə 22,12 milyon dollar yardım edilməsindən bağlı səs verdi.
Ermənistana əvvəlcə 30 milyon nəzərdə tutulurdu, Dağlıq Qarabağa isə 10 milyon nəzərdə tutulurdu. Senat Dağlıq Qarabağa yardımları, birbaşa yardımları dəstəkləmədi, amma bunun əvəzindən Ermənistana 40 milyon yardıma səs verdi. Senatın Ermənistanı bu qədər dəstəkləməsinin səbəbi nədir? Well, frankly, it's really these decisions, the way the American system works is that the Senate makes decisions on funding. The Senate and the House of Representatives together, the Congress, make decisions. I have no insight into what's driving these, so I can't give you a very good answer on that. In terms of support for Nagorno-Karabakh or activities in Nagorno-Karabakh, the United States does not recognize the so-called Nagorno-Karabakh Republic. We do, however, allocate some funds, roughly about $2 million per year, to support humanitarian projects in Nagorno-Karabakh. That these are implemented through non-governmental organizations, and no funds go to the so-called authorities of Nagorno-Karabakh. And we do, I'd like to highlight that we also do spend an equivalent amount of money on persons in Azerbaijan who have been affected by the conflict in Nagorno-Karabakh. Bilirsinizmi, pul maliyyə ayrımları barədə ümumiyyətlə düşünürəm ki, mən bu suala o qədər də yaxşı cavab verə bilməyəcəm. Sadəcə olaraq maliyyə yardımlarına və ayrılan maliyyənin məbləğinin müəyyənləşdirilməsi məsələsi ilə bilavasitə Senat və Konqres məşğul olur. O ki qaldı sualımızın ikinci hissəsinə, yəni bilavasitə Dağlıq Qarabağ istiqamətində ayrılan maliyyə yardımlarına, onu demək istərdim ki, ilk öncə Amerika Birləşmiş Ştatları ümumiyyətlə sözü gedən Dağlıq Qarabağ Respublikasını tanımır. Və sadəcə olaraq bu kimi yardımlar, bu isə təqribən ildə 2 milyon ABŞ dolları məbləğini təşkil edən yardımlar bilavasitə humanitar layihələrin həyata keçirilməsinə yönəlir və bu məqsədlə, yəni ki, bu pullar xərclənilir. Bu fəaliyyəti biz birbaşa qeyri-dövlət təşkilatları ilə həyata keçiririk. Bu fəaliyyətləri, yəni ki, sözü gedən Dağlıq Qarabağın hökumət təmsilçiləri ilə belə deyək ki, biz işləmirik. Bu maliyyə vasitəsi bilavasitə qeyri-dövlət təşkilatları ilə xərclənilir və layihələr həyata keçirilir. Və bununla yanaşı onu da qeyd etmək istərdim ki, təqribən eyni məbləğdə olan vəsaitlər Azərbaycanda da xərclənilir. Bu isə Dağlıq Qarabağ münaqişəsindən əziyyət çəkən şəxslərin ehtiyaclarının ödənilməsi üçün xərclənilən məbləğdir. Növbəti sualım 907-ci düzəlişlə bağlıdır. Azadlıq müdafiə haqqında 907-ci düzəlişlə bağlı. Senatın Maliyyə Komitəsində bu məsələ müzakirəyə keçibdir, müzakirəsi olubdur və 90 gün vaxt verilib ki, Dövlət Katibliyi bununla bağlı Senata əlavə məlumatlar versin. 907-ci düzəlişin ləğvi mümkündürmü indiki halda? Well, it really ultimately that question will be answered on the floor of the Senate, whether there are enough senators who are concerned enough with the issues and whether they make an assessment that 907 is no longer needed or no longer needed in the form it currently stands to make amendments. Yes, there's been a request. I understand the Secretary is delivering some information on 907. Ultimately, it'll be up to the Senate to take this information and to make a decision to amend or not to amend 907 as it currently stands. 907-ci düzəliş barədə danışarkən yenə onu qeyd etmək istərdim ki, bilavasitə 907-ci düzəlişin ümumiyyətlə formasının dəyişdirilməsi və ya tamamilə aradan qaldırılması məsələsi yenə də Senatdan asılıdır. Yəni mən bilirəm ki, Dövlət Katibi müəyyən dərəcədə 907-ci düzəliş barədə məlumatları xahiş etmişdir. Lakin sadəcə olaraq 907-ci düzəlişin mövcudluğu, ümumiyyətlə dəyişilməsi və ya tamamilə aradan qaldırılması yenə də Senatın iqtidarında olan bir qərardır. Studiyamıza gəldiyinizə görə təşəkkürümü bildirirəm. Efirdə çətin sual verilişi idi. Çox sağ olun.